Salam, dəyərli 6-cı sinif şagirdləri. Bu dərsimizin mövzusu nisbət haqqında olacaq. Ümumiyyətlə, ədədləri onların fərqini və qismətini taparaq müqayisə etmək olur. Ədədlərin fərqini taparkən bir ədədin digərindən nə qədər böyük və ya nə qədər kiçik olduğu müəyyən edilir. Qisməti taparkən isə bir ədədin digərindən neçə dəfə böyük və ya onun hansı hissəsini təşkil etdiyini tapırıq. Belə bir araşdırmaya diqqət yetirək. Sinifdə 18 oğlan və 12 qız oxuyur. Aşağıdakı suallara cavab verək. Oğlanlar qızlardan neçə nəfər çoxdur? Qızlar oğlanlardan neçə nəfər azdır? Oğlanlar qızlardan neçə dəfə çoxdur? Qızlar oğlanların hansı hissəsini təşkil edir? Məsələnin həllinə baxaq. Oğlanların qızlardan neçə nəfər çox olduğunu tapmaq üçün oğlanların sayından qızların sayını çıxmaq lazımdır. Yəni, oğlanlar qızlardan 6 nəfər çoxdur. Qızlar oğlanlardan 6 nəfər azdır. Oğlanlar qızlardan 18/12 nisbətinin cavabı 1,5 olduğu üçün 1,5 dəfə çoxdur və qızlar oğlanların 18/12 hissəsi, yəni 3/2 hissəsini təşkil edir. Nəticələrdən də məlum oldu ki, müqayisəni hər iki üsulla həm fərqi taparkən, həm də qisməti taparkən praktik məsələlərin həllində müxtəlif məqsədlər üçün istifadə etmək olur. A və B ədədlərinin qismətinə A və B ədədlərinin nisbəti deyilir. Bir də təkrar edirəm, A və B ədədlərinin qismətinə, yəni A-nın B-yə bölünməsinə A və B ədədlərinin nisbəti deyilir və A böl B kimi də yazılır. Təbii ki, bunu kəsrlə də ifadə etmək olur. Surətdə A, məxrəcdə B. Təbii ki, B məxrəcdə yazıldığı üçün sıfırdan fərqli ədəddir. A və B ədədləri nisbətin hədləri adlanır. A nisbətin birinci həddi, B isə ikinci həddidir. Sadə bir nümunəyə diqqət yetirək. A böl B nisbəti verilib, bu nisbətdə birinci həddi 8 dəfə artırsaq, qismət necə dəyişər? Təbii ki, kəsrin surətindəki ədədi 8 dəfə artırsaq, kəsrin qiyməti 8 dəfə artacaq. B variantına diqqət yetirək, birinci və ikinci həddi 5 dəfə artırsaq, yəni nisbətdə, daha doğrusu, kəsrin surətindəki ədədi və məxrəcindəki ədədi hər ikisini 5 dəfə artırsaq, təbii ki, kəsrin qiyməti dəyişməyəcək. C variantına diqqət yetirək, birinci və ikinci həddi 5 dəfə azaltsaq, yenə də kəsrin surətini həm də məxrəcini eyni zamanda 5 dəfə azaltsaq, kəsrin qiyməti, yəni qismət dəyişməyəcək. C variantına diqqət yetirək, ikinci həddi 6 dəfə artırsaq, birinci həddi 2 dəfə azaltsaq, təbii ki, qismət 12 dəfə azalacaq. Çünki kəsrin məxrəci 6 dəfə artsa, surəti 2 dəfə azalsa, kəsrin qiyməti 12 dəfə azalır. Dəyərli şagirdlər, indi isə tənasub haqqında danışaq, belə bir araşdırmaya baxaq, belə bir araşdırmaya diqqət yetirək, 3,6 və 1,2 ədədlərinin nisbəti ilə 0,72 və 0,24 ədədlərinin nisbətini müqayisə edək. 3,6 və 1,2 ədədlərinin nisbəti 3, eləcə də 0,72 və 0,24 ədədlərinin nisbəti də 3-dür. Göründüyü kimi, hər iki nisbətin cavabı eyni ədədə bərabərdir. Ona görə 3,6 böl 1,2 bərabərdir, 0,72 böl 0,24 bərabərliyini yaza bilərik. Məhz belə bərabərliklərə tənasüb deyəcəyik. Beləliklə, iki nisbətin bərabərliyinə tənasüb deyilir. Tənasübün hərfi şəkildə yazılışı, nisbət olaraq A böl B nisbəti ilə C böl D nisbətinin bərabərliyinə və yaxud da göründüyü kimi A böl B bərabərdir C böl D kimi yazılır. Oxunuşu A ədədinin B ədədinə nisbəti, C ədədinin D ədədinə olan nisbətinə bərabərdir və ya A böl B bərabərdir C böl D. A və D tənasübün kənar hədləri, B və C isə tənasübün orta hədləri adlanır. Tənasübün əsas xassəsi
tənasübün kənar hədlərinin hasili orta hədlərinin hasilinə bərabərdir. Yəni, hər iki halda yazılışdan AD hasili BC hasilinə bərabərdir. Tənasübün kənar hədlərinin və ya orta hədlərinin yerini dəyişdikdə yenə də tənasüb alınır. A böl B bərabərdir C böl D tənasübündə. Kənar və ya orta hədlərin yerini dəyişdikdə D böl B bərabərdir C böl A bərabərliyindən yenə də AD bərabərdir BC hasilini alırıq. Dəyərli şagirdlər, tənasübdə kənar və ya orta hədlərin yerini dəyişdikdə yenə də doğru tənasüb alınır. A böl B bərabərdir C böl D tənasübündə, D böl B bərabərdir C böl A şəklində yazsaq, yenə də kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir, yəni hər iki tənasübdən AD bərabərdir BC alırıq. Belə bir nümunəyə diqqət yetirək, 5 böl 20 bərabərdir 3 böl 12 bərabərliyinin tənasüb olduğunu yoxlayın. Təbii ki, tənasübün əsas xassəsindən istifadə etməliyik. Kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. 5 və 12-nin hasili 20 ilə 3-ün hasilinə bərabər olduğu üçün verilən bərabərlik tənasübdür. İkinci nümunəyə diqqət yetirək. 2,5 metr parçaya 45 manat ödənilərsə, eyni parçadan 7,5 metrinə neçə manat ödənər? Məsələnin həllini tənasüb qurmaqla etmək olar. Yəni, belə bir tənasüb quraq. 2,5-in 7,5-ə nisbəti 45-in x-ə nisbətidir. Təbii ki, tənasüb qurarkən diqqət ediləsi hissə buradır. Yəni, daha önəmli hissə eyni kəmiyyətlərin nisbətini yazmaq lazımdır. 2,5 və 7,5 parçanın uzunluğunu, 45 və x isə parçaya ödənilən məbləği göstərir. Beləliklə, tənasübü həll etmək üçün tənasübün əsas xassəsindən istifadə edirik. Kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir və beləliklə 2,5 x 7,5 ilə 45-in hasilinə və x 135-ə bərabərdir. Yəni, nəticədə 7,5 metr parçaya 135 manat ödəniləcək. Dəyərli şagirdlər, təbii ki, məsələlər həllində tənasübün xüsusi əhəmiyyəti var. Onu daha dərindən anlamaq üçün sərbəst şəkildə çoxlu tapşırıqlar həll etmək lazımdır. Sağ olun, uğurlar.